Son günlər COVID-19-a yolxanların sayının artması ilə əlaqədar həkimlər həycan təbiri çalır. Araşdırmalar göstərir ki, virusa yolxanların əksəriyyəti peyvənd olunmayanlardır. İlk dozalardan əldə olunan immunitetin daha uzunmüddətli olması məqsədi ilə dünya təcrübəsi əsasında 3-cü dozanın tətbiqinə başlanılıb. Azərbaycanda avqustun əvvəli xəstəxanalarda 808 COVID-19 xəstəsi var idisə, indi bu rəqəm 2500-ü ötüb virusa yolxanların çox olması xəstəxanalarda çarpağa ehtiyatının azalmasına və nəticədə gələcək günlərdə karantin rejiminin sərtləşməsinə gətirib çıxara bilər. Xəstəxanamızda yatan xəstələrin sayı 8-10 dəfə yüksəlib. Bu sözləri Yeni Klinikanın reanimasiya şöbəsinin müdiri Emil Qasımov deyib. Reanimasiya şöbəsində də xəstələrin sayı durmadan artır. Artıq o həddə gəlib ki, bir rezerv yataqlarımızı da açmağa məcburuq. Hazırda ölkəmizdə əhalinin cəmi 24% vaksinasiya olunub. Bu da virus zəncirinin qırılması üçün kifayət edən rəqəmlər deyil. Pandemiya qalib gəlməyin yeganə yolu kütləvi vaksinasiyadır. Əgər ölkə əhalisinin 80% vaksinasiya olarsa, o zaman normal həyata qayıdışdan söhbət gedə bilər, deyə o bildirib.